Azərbaycan ötən əsrin 90-cı illərindən gözlədiyi tarixi anı yaşadı. Bakı səmalarında iki qardaş ölkənin bayraqları dalğalandı. Daim çiyin-çiyinə dayanan Azərbaycan və Türkiyənin liderləri Zəfər paradında dünya Türkün gücünü göstərdi. 44 günlük savaşın ilk günündən etibarən həmrəyliyi nümayiş etdirən iki qardaş dövlətin, Azərbaycan və Türkiyənin dövlət başçıları ordusu bugün bütün beynəlxalq aləmə birliklərini bir daha bəyan etdilər. İki ölkənin şanlı ordusu 1918-ci ildən sonra növbəti dəfə yanaşı dayanmaqla bir millət, iki dövlət olduğumuzu bütün dünyaya göstərdi. Azərbaycan ordusunun qələbəsinə həsr olunan bu şanlı gündə çıxış edən Prezident İlham Əliyev, Zəngəzur, Göyçə, İrəvan mahalı bizim tarixi torpaqlarımızdır deyərək tarixi reallıqlara diqqət çəkdi. Ali Başkomandanın çıxışını indi onun sətir altı və elə bir qədər də açıq desək elə sətrin üstündə də çox net deyilən və gələcək hədəflərə yönlən Göyçə, İrəvan, Zəngəzur mahalına bağlı məsələlər tankla, topla deyilsə də Azərbaycan xalqı qarşısında elə bir səviyyədə qarşıya qoyuldu ki, o deməkdir ki, bundan sonraki dövrdə, yəni Qarabağda bütövlüyünə nail olan bir millət bölgədə güclənəcəkdir, müttəfiqlərini artıracaqdır. Zəfər paradında çıxışı zamanı Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan, Prezident İlham Əliyevin Qarabağ Azərbaycandır statını xatırladaraq bildirdi ki, bugün dünya Qarabağın Azərbaycanın olduğunu gördü. Türkiyə lideri çıxışı zamanı Azərbaycanın tanınmış şairi Bəxtiyar Vahabzadənin şeirini də səsləndirib. Eyni zamanda Ərdoğan Ermənistan hökumətinə və erməni xalqına müraciət edərək, onları Qarabağda yaşananlardan dərs çıxarmağa da səsləyib. Sayın Cumhurbaşqanının bu anlamlı gündə Azərbaycanın sevincinde ve kederinde bir arada olması, Türkiye Cumhuriyeti Devleti'nin bütün kurumlarıyla, Türk Silahlı Kuvvetleri başta olmak üzere ve halkının gönül dualarıyla beraber olması, Azerbaycan'ı ve Türkiye'yi ve bu bütün bölgeye hem huzur, hem barış, hem ekonomik kalkınma getirecektir diye değerlendiriyorum. Dolayısıyla bu zafer gününü bize yaşatan 2783 şehidimiz ruhu önünde baş eğirem. Galip ordunun, galip devletin, hakkın ve hukukun yanında olmanın gururunu yaşıyoruz. Bugün iki qardaş ölkənin vətəndaşları olaraq Qarabağ yarasının sağalmasının sevincini birgə yaşadıq. Hər zaman olduğu kimi bugün də yan-yana dayanan bu ölkələrin bayraqları düşmənə gözdağı oldu. Keçirilən paradda erməni texnikalarının nümayiş olunması, vaxtı ilə əgər müharibə başlasa erməni tankları Bakıya qədər gedib çıxacaq deyən Ermənistan hökumətinə də layiqli cavab oldu. Düzdür, erməni tankları Bakıya gəlib çıxdı, amma qənimət kimi. Paradda tanklarla yanaşı ermənilərin qoyub qaçdığı digər zirehli texnikaların da nümayiş olunması Azərbaycan ordusunun nəyə qadir olduğunu göstərdi. Pərvin Muradzadə, Mirrəsul Cəfərov, Əziz Əzizov, ATV Xəbər.